Mən iki yaşayışın ikisini də yaşadım. Yəni imkanlı dönəmi də gördüm, bu tərəfini də gördüm. Amma o içərisində bir şey deyə bilərəm sizə ki, sadəlik çox gözəl bir şeydir. İnsan gəlir o sadəliyin itirir. Anan səni çağırdı müstəhəb namazda, fəqdəha. Kes namazı, get anava cavab ver. Na, Allah belə istəyir ha. Direkt o mənlə söhbət eləmirsən. Hə? Dayandır, ananla danış bir dənə. Get anava yaxınlaş. Gör nə deyir. İnsan özünü görmür də. İnsan özünü görmür ki, nə səhvlər eləmişəm. Bəzilərin o ruhu ləkələnib, belə həmişə pis görür. Hər şeyi pis görür. Bir yaxşı söhbət edirsən, orada da bir dənə isə çıxartacaq o adam haqqında. Bəlkə, axır bir dənə bəlkə tapdı. Bu biraz ruhu çirklidir.